Salam əleyküm. Mən Azərbaycan Respublikasının vətəndaşı Cəfərov Ramil. Mənim şikayətim meyvəli bazarla əlaqədardır. Meyvəli bazarda mənim maşınıma və özümə girişimə qadağa qoyulub. Mən səbəb də onu göstərirlər ki, mənim davernussuz maşın sürməyimdir. Mənim davernussuz da maşın sürməyimin səbəbi maşını hal-hazırda kimin adına olduğu adam burada Azərbaycanda olmadığına görə mənim vaxtı qutarıb, ona görə məcburiyyətdən davernussuz sürmüşəm. Və bazarın ərazisində, içərisində mənim maşınımı tutublar, mühafizə polisi ilə bir yerdə Kənan deyilən bir şəxs var. Deyir ki, mən bazarın yiyəsiyəm. Tutublar mənim maşınımın sənədləri və maşınımın özümü saxlayıblar meyvəli bazarda. Mən də bu barədə gedib narazılığımı bildirəndə mənə zor tədbiq elədilər iki axranla bir yerdə özü. Mənə əl qol atdılar və plus da 102 xidmətinə məlumat verdilər dediklərinə görə. Çevik polis alayının 2 dənə serjantı məni gəldilər apardılar 10-cu polis bölməsinə. Və polis bölməsində məni bir zatıma aldılar. 200 manatda mən göyaş orada İctimaiyyətə pozmuşam. Məni 200 manat cərimə elədilər və buraxdılar. Mən bu günlərim gəldim Daxili İşlər Nazirliyinin qarşısına. Məni qəbul edən olmadı. Dedilər ki, cənab nazir ayda bir ayın birinci həftəsi, 5-ci günlər qəbul günlərdə gəlib yazılarsan. Sonra gəldim prezident aparatına. Prezident aparatına girdim, bir cavan oğlan idi oturmuşdu. Az familiyamı qəbul elədi. Mənə qayıtdı ki, niyə görə gəlmişəm? Dedim meyvəli bazarla əlaqədar gəlmişəm. Mənə qayıtdı ki, mənə bura nəyə gəlmirsən, bura bilirsən haradır? Dedim, bəli, bilirəm, prezident aparatı. Dedi ki, bura meyvəli bazar şəxsi bazardır. Get şikayətini oranın yiyəsindən müraciət. Dedim, mən başa düşmədim, mən buranın Azərbaycan vətəndaşıyam. Mən gəlib prezidentə, prezident aparatına, administrasiyaya, mən şikayətimi bildirməyə gəlmişəm. Mən gəlməmişəm ki, burada bura haradır, ya nədir? Mənə belə bir cavab verdi və məni oradan uzaqlaşdırdı. Mənim şikayətim orada deyirlər ki, bazarın müdürü Kənandır. Mənim şikayətim Kənanla əlaqədardır. Mənim hal-hazırda başınımın girişinə və özümə qadağa qoyub və plus da deyir ki, bu bazar cənab nazir, Daxili İşlər Naziri və vilayət müəllimindir. Və o da mənə icazə verib ki, ürəyin istədiyin adamı, ürəyin istədiyin maşını bu bazara bırax ya buraxma. Mənə də deyir ki, get harada şikayət edirsən elə. Bu bazarın yiyəsi bizik, biz də ürəyimiz istədiyimiz adamı buraxırıq, buraxmırıq. Mən xahiş eləyirəm, mən cənab prezidentdən müraciət eləyirəm, Mərmə xanıma müraciət eləyirəm, prezident administrasiyasına müraciət eləyirəm, baş nazirə müraciət eləyirəm, baş prokurora müraciət eləyirəm, mənim səsimə səs verib və mənə köməkdarlıq bildirsin. Əgər mən bu Azərbaycan Respublikasının vətəndaşıyamsa, mən Azərbaycan Respublikasının vətəndaşı ola-ola bir dənə bazara mənim giriş çıxışıma qadağa qoyurlarsa, mən bu Azərbaycan dövlətində niyə yaşayıram? Möhtərəm prezident, siz özünüz vurğulamısınız ki, bütün iş adamlarına şərait yaradın, qoyun pul qazansınlar. Mənim də bu günlərim pul qazanmağa imkan vermirlər və mənim bazara girişimə qadağa qoyurlar. O Kənan deyilən şəxs də bazarda ürək istədiyini eləyir. Nə bilim, orada yer satır. Nə bilim, maşınları ürək istədiyi kimi pul alır, buraxır. Nə bilim, orada arabaçıların arabasını tutur əlindən alır. Cəmaat araba sürür. 10 manat pul qazanır, onu da tutub alından alırlar. Birinə cərimə yazır 100 manat, birinə cərimə yazır 50 manat. Ürək istədiyi kimi, kimi nə cür istəyir, o cür nədə. Yəni, tək bu barədə mən şikayətçi deyiləm. Bütün meyvəli bazarında kimə yaxınlaşsaz, kimə desəz, hansı arabasından soruşsaz, hamısına cərimə yazılır və hamısından da pul alınır. Hamısında yüklüyürlər, qazandıqları pulu əlindən alırlar və cəmaata orada əziyyət verirlər. Ürək istədiyi kimi, bu adam deyir ki, mən bazarın yiyəsiyəm, amma özü də vurğuluyor ki, mən bu bazarın təhlükəsiz xidmətinin rəisiyəm. Təhlükəsiz xidmətinin rəisidirsə, paxçıların təhlükəsiz xidmətinin rəisi bazarda yer satır. 30 manata, 40 manata, 50 manata. Cəmaat plus giriş pulu verir 20 manat maşınına. 30 manat giriş pulu verir. Plus da gəlir 20-30 manat. Kənan müəllimin orada adlarının yerləri var. Onlara 30 manat, 40 manat pul atı eləyir. Girir orada riyadda maşının saxlayır, malın satır. Bunu da Kənan müəllimə hər həftə, hər gün haqq verirlər. 300 manat, 400 manat. Bunun faq sübut, mən sübut deyə bilirəm. Kimlər orada yer satır, kimlər ona kimlərə yer satdırır, hamısını da bilirəm. Bazarın təhlükəsizlik rəisi bazarda kafe işlədir. Bazarın təhlükəsizlik rəisi arabaçının əlindən araba alır. Bazarın təhlükəsizlik rəisi vətəndaşın əlindən maşın alır. Plus da
Azərbaycan Daxilişlər Nazirliyinin maşını 90-dı ya 10-dı bilmirəm, MP-102 nömrəli maşın. Qardaşım, bu bazarın təhlükəsizlik xidmətinin rəisidirsə, Azərbaycan Respublikasının Daxilişlər Nazirliyinin maşınında nə gəzir? Bütün günü Nazirliyin maşınında oturur, o başa, bu başa, o başa, bu başa. Serjantlar da ürək istədikləri kimi hara deyir, orada sürür serjantlar. Nəinki serjantlar, o bazarda lüboysu o adamdan çəkinir. Araba verənindən tutmuş, bazarın kafe işlədənində kimi, bazarın nə bilim mal satar. Hamı bu adamdan çəkinir ki, bu dəqiqə mənim torbamı tikəcək. Məni, nə bilim, bazardan çıxardacaq. Bax, mənlə bərabər bir dənə arabaçıdır. Onun da arabasını əlindən aldırıb. Onu da çıxardıblar bazardan. Onun da girişinə qadağa qoydurub. Bu adam Astaradan gəlib, burada 5 manat çörək pulu dalınca gəlib. Bunu da arabasını əlindən alıblar. Bu balasına nə qazansın aparsın? Yaxşı, mən deyək ki, mən dolanmadım. Bax, yaxşı, bu arabaçıdır. Bu yaxşı neynəsin? Bu getsin harda, bu hardan pul qazansın? Bu adam belə araba sürür də bundan böyük axırıncı iş nə var ki, bu adam araba sürdü. Xahiş edirəm, möhtərəm prezident, Mehriban xanım, Fuad müəllim, baş prokuror, Zakir müəllim, Daxilişlər naziri, yoldaş nazir, mənim səsimə səs verin. Bu bazarın, bazara nəzarət eləyin. Bu bazarda o adam ürək istədiyi kimi hərəkət eləyir. Ürək istədiyi adamı mənə şəxsən cəmaat içində, qapının ağzında, əgər inamınız yoxsa, kamera var, kamerada mən düşmüşəm. Dünən yox, sırağa gün mənim kamerada üstümə cumublar, kamerada çək düşüb və plus da cəmaat içində bildirdi ki, bazarın yiyəsi mənəm, mən ürəyim istədiyi adamı bazara bıraxıram, ürəyim istədiyi adamı bıraxmıram. Get kimə də şikayət edirsən elə, mənim dalımda cənab nazir dayanıb, mənə də cənab nazir icazə verib ki, get ürəyin nə istəyir onu deyilə. Yaxşı, belə düşsə, mən də cənab prezidentimə güvənirəm və cənab prezidentindən dəstək gözləyirəm.